PKK terror təşkilatı özünü müdafiə üçün Ermənistandan silah almaq niyyətindədir. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Türkiyənin pilotsuz uçuş aparatları qarşısında tab gətirə bilməyən terroristlər hava qoruma sistemi ilə özünü müdafiə etmək istəyir. Bunun üçün onlar ilk Ermənistana müraciət ediblər. Təşkilat Yerevandan Rusiya istehsalı olan 9K33 OSA Zenit raket sistemi tələb edib. Ermənistan isə onlara əvvəlcə bu haqda Rusiyaya xəbər verməli olduqlarını bildirib. Yerevan bundan əlavə beynəlxalq səviyyədə problem çıxarmayacaq bəzi silah və təchizatları dəstək üçün PKK-ya verə biləcəyini də əlavə edib. Qeyd edək ki, təmasları quran İrana bağlı HD-Şabi qruplaşması silahların PKK-ya daşınmasını təmin edəcək.